Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hamınızı. İndi inanırsınız, evdə yemək var, yemək bişirmişik. Kələm dolması var burada, kələm dolması var. Amma yenə də uşaqlar acdılar, çünki onu yemədilər. Eləməli ki, axırda gəldi ki, maman acından ölürəm. Çox acmışam, eləcə deyirik, bütün gün xiyar yemişəm. Axırda dedim, nə bişirim, nə istəyirsən, yəni evdə yemək ola mən artıq buna nəsə başqa bir şey bişirməliyəm. Dedim, makaron eləyim, dedi, hə. Sonra dedi, yox mama, verməşli daha yaxşıdır, mənə verməşli elə. İndi verməşli gərək qovuram burada, sonra bişirim. İndi biraz belə, düzdür, çəkəndə biraz çətin olur. İndi altını yandırım, bunu biraz qovurum, sonra tavada bişirim. Məncə uşaqların hamısı belədir. Hər yeməyi yemirlər. Evdə yemək ola mən həmişə onlara ya makaron eləyərəm, ya kartuşka qızardaram, ya da ki verməşli. Belə yeməklər yeyirlər. Və evdə kələm dolması var, bunlar yemirlər. Bilmirəm o da nə ilə bağlıdır bu uşaqların belə hər şeyi yeməməkləri. Yəni nə qədər bişirəcəm onu qovurdum. Qalanını burada qoymuşam. Aparım yerinə qoyum. Bunda bayaqlarım qızlar özləri üçün yığıb, özlərinə buket hazırlayıblar. Belə Sara xoşu gəlir. Hara gedir Sara gül yığır oradan. İndi aşağı düşmüşlər, gül yığdı, amma elə yıxıldı, dizi də sıyrıldı, gəldi. Ona görə mən onu çox buraxmıram həyətə Saranı. Çünki getdim geri özüm yanında duram, o da vaxtım olmur. Hə, indi bunu qoymuşam belə soysun, hələ ki istidir. Tamam soysun, sonra artıq bişirim. Elə bir ki, mən yağı qoyuram, yağda biraz qovurub üstünə su tökürəm, elə bişir. Amma yəni bişirib süzənlər də var. Mən belə eləyirəm. Belə də dadlı olur, həm də daha şeydir, daha santdır. Süzəndə aş süzəndən tökülür, gedir yarısı. Belə daha yaxşıdır məncə. Hacan. Çıxdım balkonu süpürəm. Balkon yaman külək oldu bizdə bazar günü. Balkon yaman zibil oldu. Bütün belə yarpaqları gətirib həmişə kimi töküb bura. Bunda nə tərəsə eləyibsə külək tərpədibdi yerindən. Burada da biz cökə. Burada ağaclar çox var da, elə cökə. Bunu quruduruq. Belə dikibdi qaynanan bunu. Elə bunun içinə nəsə qurudanda töküb asırıq, buradan quruduruq. Çünki günün altında olmaz da deyirlər. İndiki gün, nə bilim, ki, şualıdır, nədir, günün altında olmaz qurutmaq. Elə belə kölgədə, sadəcə isti havada qurutmaq lazımdır. Bu da soyuq dəyməyə xeyirdir də. Bunu dəmləyib içirsən, soyuq dəymən qarşısını alır, xəstələnməyin, nə bilim, virusların qarşısını alır. Düzdür, biz elə də çox işlətmirik hərdən. Amma bunu indi bizə pay verdilər, yığmışlar ağacdan. Elə qurudaq, saxlayaq, arada içərik. Uşaqlara da eləyərəm, özümüz də içərik. Bir də buralar yaman bizdə şey olur. İnanırsınız, bax bir gün eləmədimsə belə. Hörümçək çöldü deyə, elə hörümçək tez burada qurum eləyir. Ona görə buralar da tez-tez təmizləyirəm ki, uşaqlar çıxıb balkonda hərdən olur da. Axır vaxtda bu il çox durmurlar. Elə də elə bir maraqlı deyil onlar üçün. Amma hərdən çıxırlar deyə tez-tez buraların belə qurumunu götürürəm. Amma bir gün ki götürmədim. Hə, gəldim. Bir gün ki götürmədim, var belə olur. Beləcə olur hər yer. Kompotlarda gəlmişəm yerinə yığım. Bir həftədən çoxdur burada qalıblar. Çünki inanırsınız, vaxt edib gəlib bunları mən yerinə yığa bilmirdim. Axır ki elə indi dedim gəlin bunları yığım. Mürəbbələri də gətdim. Hələ yarısı qaldı orada.
Bunları gətirdim. Morğ olmalıdır ya da bura qaranlıqdır deyə yaxşı görsəmir ona görə ya da qarağatdır. Belə indi bunların hamısını aparım, yerlərinə yığım. Həmişə açanda üstlərini qorxuram ki, birdən xarab olmuşlar onlar da. Amma şükür, hamısı da yaxşı oldular. Bu tərəfdəkilərə də baxaq. Görək bunlar nətərdir. Şükür. Hamısı yaxşıdır. Xarab olsa rəngindən bilirəm. Elə bir bu xarabdır. Bunun nəsə rəngi xoşuma gəlmədi. İndi hamısını çevirin baxım. Elə bir ki, onun nəsə rəngində bulanıqlıq kimi var. Baxım görüm ona bir dənə. Yox. Yox. Elə bir yaxşıdır. Belə heç nə yoxdur məncə. Amma başından, o da bu altından baxanda nəsə rəngi mənə narahat gəldi. Ona görə dedim ki, xarab olubdur. Belə şükür, hamısı yaxşıdırlar. Aparım yerlərinə yığım hamısını. Buradan yer elədim. İndi hamısını Rəna da gəldi mənə kömək eləyir. Bu köhnəninkidir deyə bun qabağa qoymuşum. Keçən ilkidir də. Ona görə bun qabağa qoydum ki, bilək ki, o keçən ilkidir. Bunları da buradan yığıram hamısını ki, bu yeni bağladıqlarımızdır da. Bunları hələ açmaq olmaz. Bunlar tamam özlərini tamam tutsunlar. Meyvə tamam öz şirəsini versin kompota. Ondan sonra açıb içmək olar. Belə. İndi bunlar da yığaq. Bir də sizə sağ ol demək istəyirdim ki, bundan qabaqki vlogda demişdim, bəs belə bir şey yazıblar kommentdə. Çox sağ olun, çoxunuz yəni yazdınız kommentlərdə ki, bəs fikir vermədi elə insanlara. Doğrudan da çalışıram fikir verməyim, amma hərdən alınmır da, adama pis təsir eləyir. Biri var nəsə desin ki, bunu nəsə də düz eləməyibsən, belə elə. Biri də var ki, adamı təhqir eləsin. Ona görə biraz adama təsir edir, amma şükür ki, sizin kimi gözəl insanlar da var. Yəni doğrudan da o kommentləri oxuyanda çox sevindim, çox xoş oldu mənim üçün ki, yəni belə pis insanlar yox, yaxşı insanlar da var, şükür olsun. Çox sağ ol demək istəyirdim hamınıza, çox sağ olun və burada da vlogu sonlandırım inşallah. Gələn vloqlarda görüşənədək sağ olun.